Yox, İsrailə belə gedir ki, yan anla, arxada hər zaman mən danışmam. Yox, mən onu demirəm. Yəni sənə deyirmi ki, nə badə mənim orada adım çəkilməsin? Yox, adı çəkilməkdən yox, sadəcə mən elə bir şeylər var ki, ona görə qorumaq lazımdır. Yox, bilirəm. Sənin qorumağın başqa, onun bunu səndən istəməyi tamam başqa. Yəni o səndən istəyirmi ki, Anna, bax mənim adım hallanmasın ha orada? Deyəndə deyir. Deyir. Hə, deyir. Səncə onu bunu niyə deyir? O şeylərə görə. Bir tək o şeylərə mi görə? Bəli, valla, Allahım şahid. Dəqiq. Bəli. Mən istəyirəm ki, bu söhbət bugün olsun və bugün bitsin, bitsin tamamən. Bitsin, çox xahiş edirəm. Zarməndim, bax, mənə siz dəstək olmuşsunuz evimi tikənəndə, Ruhiyyə xanımın yığılan, siz özünüz dəstək. Bəli. Xahiş edirəm, o görüntüləri açın. Görün orada, hamısı yığılan əlimin zəhməti ilə pullar verilən adamlar işləyir orada. Aydındır, aydındır. Bu saat bu barədə danışmırıq biz. Bilirəm. Yəni ki, mən Zahir bəy, bir şey də əlavə eləyək ki, mən elə bir qızam Anna xanım, üzr istəyirəm, Anna xanımın o həyatında olan o şəxslə bağlı yetərincə hüquq mühafizə orqanları araşdırma aparıb, izahatlar alınıb. Yəni onunla maraqlanan şəxslər bilsin ki, biz burada izahat almırıq, nədir ifadə almırıq. Sadəcə olaraq bu məlumatı hüquq mühafizə orqanı tərəfindən alındığına görə, bunun da şəxsi həyatı olduğuna görə onu açıqlamasını biz istəməmişik. Başa düşürəm, başa düşürəm. Zərməlim, belə olduğu halda, baxın, belə olduğu halda, Əkbər bəy, yəni o zaman elə əfsanə də polisdə olubdu. O zaman Rəvan da polisə dəvət olunubdu. O zaman Anna özü də polisə dəvət olunubdu. O şəxslər, Zahir bəy, yetərincə saxta informasiyalar verdi. Rafiq müəllim dəfələrlə olan verdiyi informasiyalar, məlumatların üstündə işlədi, hamısı belə deyək, faş çıxdı. Amma Zahir, əgər lazımdırsa, həmən insan maşını da yoxlana bilər, harada olur. Təbii ki, o yoxlanılır, ana, biz onu yoxlamağın yani, bizim... Zahir müəllim, mən meçidlərdə dilənən bir qız, qardaşımın iki ayaqları kəsiləcəkdi. Mən meçiddə, göy çay çərəkə, imamlarımızın içəsinə qədər mən əl açıb xalqımdan pul yığmışam. Elman doktor Allah şahid edir ki, demişəm doktor, əlindən nə gəlir elə mən qardaşımın qılçaları kəsilməsin. Mən o qızam. Çünki Allah o rızqını mənə verir, gözü götməyənlər var. Mən anam xəstə olanda, mən kağıza yazmışam, kəndimin müəllimlərindən pul yardım istəmişim. Anna, mən sənə bir şeyi söyləmək istəyirəm ki, bu həyatda sənin çevrəndə bir-iki insanı çıxmaq şərti ilə, bir-iki insanı çıxmaq şərti ilə mənim müşahidələrimə görə böyük əksər insanlar sənin bu səmimiyyətindən, saflığından və mərhəmətindən sui-istifadə edirlər. Bir-iki insanı çıxmaq şərti ilə. Zahir müəllim, istifadə yox. Sadəcə mənim pulum olsa, mənə yaxşı baxarlar. Mənim yanımda olarlar. Zahir müəllim. Yəni sən düşünürsən ki, çox üzr istəyirəm. Bu sualımı verəcəm, keçəcəyik biz reklamlara. Sən düşünürsən ki, sənin pulun olmasa, sənə mən heç kim... Mən əlil olmasam, kimlərsə mənə qapısında işlətməyə görə hamı mənə can-can deyərdi. Amma mən əliləm, Anna, mən heç bax, bir işə yaramıram. Sənin pul üçün mücadilən və mübarizən sırf ondan irəli gəlir ki, sən ehtiyat edirsən ki, sənin pulun qutarsa, hamı çəkiləcək? Onsuz da atılmamı istəyənim. Mən... Amma mən başqa şey soruşuram. Yanında deyil. Sənin pulun bitsə, qorxursan ki, hamı səndən əl çəkəcək? Mən heç pulum yoxdur ki. Amma var da, olub da, cəmaat dəstək olub. Olub. Dəstək olanda sənin yanında... Mən sizin efirə çıxanda, Zahir müəllim, mənim kürəyimdən vuran insanlar məndən kömək istəyirdi ki, mən olar qurbanım, amma bax var idi, kürəyimdən vururdu. Aydındır. Siz cavab vermirsiniz, bizim vaxtımız çox uzanır. Zahir müəllim sizdən soruşur ki, sizin pulunuz olmasa, hamı sizdən kənara mı çəkiləcək? Hə, yox deyin də. Əlbəttə bizim vaxtımız itir. Əlbəttə ki. Mən Zaur müəllimə bugün bir video göstərəcəm. Və mən hesab edirəm ki, çox şey həll eləyəcək o video. Məndə də...